videonu yan qaydam sənə. Patta pusan ey babalı. Orda şey necədir? Uşaq ağlayır zır zır, iç isə hürür mır mır, yaxandan düyməni qır. Qaqaş, bir dənə şildə çəkim, eşşə kimi anqır. Bəsli, bəsli, bax, çitli eləmə. Sən iç. Bəsli dedim, bəsli yadmaq istəyir. Hə, niyə? Ona da mənə satmışam bəsliyə. Deyimsən ki, avdalıya maşınamışam, indi düşür üstünə ki, birini də mənim üçün al. Düz deyirəm də, nə maşında almışsan, zapı. İndi zapı alan var, öz də ki, adını da qoymuşsan, full salon. Zapı para, full salon para. Full salondur, nə görsən ha, full salondur da. O içində pedikür, manikür, saç qaynağı, öz də yeriyə gözəllik salonu. Bundan artıq olmalıdır, sipariş verirlər, zəng edirlər, maşın gəlir götürür, xanımı gəzdirə, saçını düzəldirlər, dırnaqlarını təmizləyirlər. Bu nə pisdə? Vallahi birinci dəfə eşidirəm. Zapı özdəki gözəllik salonu içərisində belə qəşək, belə iki zapıda. Heç olmasa limuzin zad olar, yəni dərd yarıdır. Zapı ha, bir də mahnı var, o nə tərdir? Anan ölsün, ay zapı, dalda yox idi qapı. Nə yüzsən, əsəl özündən danışıq, o nədir, nənəni göndərmişdin, onun dırnaqlarını təmizləyək, pelikür edək. Elə bir 19-cu əsrdən qalıb onun dırnaqları, yazıq. O Abdullah güclə laqonda ilə kəsə bildi dırnaqlarını. Hələ babamı demirəm, başında bir dənə tükşox idi, keçəl idi. Gəldi yanımıza, başına tükəkdik. O qədər tük bitir ki, olub meşə. Çəngıllı meşə, çəngıllı meşə. Meşə, elə əvvəldən onun başı meşə idi də. Sən yaman dərdə saldın da. İndi bir dənə tük burada, qırmızı. Bir dənə yaşıl burada, bir dənə də göy burada. O tükləri hardan tapmışsın sən? O gedib tovuz quşunun tüklərini yolub gətirmişdir. İndi yazıq kişi qalıb belə. Bilmir başına hansı rəngi vursun ki, yaxşı görürsün. Bəs də biz işləyirik. Sən özündən danış. O arvad hamamında gedib kisəsi işləyirsən. Nə bilim, arvad məclisində gedib çay paylayırsan. Ayıb də. Eşitmişəm o hamama kolonka, mikrofonu qoymuşsan. Sonra konsert edirsən. Nədə o aşbaz sənəm. Konsert edəcək, ya da o şey var ki, kisəsi Mehmud, bəlkə onun kiçik toydu, sünnətidir. Bu nədir o? Bunlar səkim deyib. Bildim, bildim. Sənə qadın hamamın qabağında olursan da, həmişə orada keşiş çəkirsən də, Əjdər qadın mağazasında da yerin oradır, ancaq oturursan orada. Ya hamamın qabağında olursan, ya da Əjdər qadın mağazasında. Ona görə də, yetərin qorxusundan getmirsən o vağzala. Vağzala getmirsən? Hə, getmirsən, ona görə də qalmışsan elə bura var. Vağzaladı çəkmə, səs alma. Keçən dəfə 2 saat ağzında vağzala havasını çalmışam. Yetər də ki, ay qız çıx otaqdan, deyir çıxmıram. Gərək bəy gəlsin sonra. Hə, gələndim də qalmışıq da. Qorxma, qorxma, qorxma. Bə, yetər, gedib rayona dinləşərmə. Və sənlə işi olmaz. Get. Get nə qədər gedirsən vağzala özü üçün gəzirdi. Orada nə bilim ovoblar, nə inirsən elə. Düz deyirsən. Başım qarışdı sənlə söhbətə. Bu bəstinin başına xına qoymuşam axı. İndi yarım saat keçəcək, geyişəcəm, sonra yumalıyam da. Sonra ölər, öldürər məni yamanış. Düz deyirsən. Gedim mən. Düz deyirsən, mən də elə, mən də durum gedeyim, o bizim qapçımız var, ey. Öyəydullah, evimizin gözətçisi. Əgər ayaqqablarımı uğramıyorsa, geyinib gedib işlərimi alacaq. Anan ölsün, ay dədə, anan ölsün, deyək zorlan səsini. Geri qaç, gizləm tezələ. Ay sənin görürüm, nə indiyin? Haradan xəbər tutdu, gəldi yenə bizim üstümüzə. Nə bax? Yalancının biri, yalancı. Xəyanətkar, nə bax? Məni nə tər aldadı, dayan sən Erdan. Az bəsli, hanı Erdan? Erdan aldadı. Hə? Hanı Erdan? Erdan! Haradadır o Erdan? Dinlədin de Erdan haradadır? Onun toruna balıq düşür, hə? Mən o torunu sökərəm. Dayan. Bəsli, bu xoruz kimi üstümüzə qoqqullayıb gələn xoruz qız kimdir belə, hə?
yıldan bəyəm toru var. Balıkçıdır bəyəm, hə? Hər öz bir cür dəlisi. Nə balıkçı, nə danışdın, nəsən? Nə dedin? Kimdir, kimdir, bilmirsən, kimdir? Kimdir? Atamın məndən 20 yaş kiçik olan sevgilisi. General Azadın qızıdır da. Ta denən analığımdır da. Hə, General Azadın qızı. O Azad yaman adamdır. Sən öləsən bilsə, məni cəmaatın yanında düzləndirəcək, fərəqatlandıracaq. Keçən dəfə bazarda onunla yüzə gəldim. Hərbi salam vermək istədim, səhv alındı. Kişinin gözü bərəldi, əsəbləşdi. Mən də qorxudan qaz kimi qaqqıllaya-qaqqıllaya getdim, çıxdım evə. Adın, Azadın adı gəldi, qorxumun dilin desən, çəkil deyirsən, ne xəbərin var? La, la, yerində, səs ökəs, buna bax. Buradan qan iyi gəlir. Dur, qaçaq buradan. Oo, o kişini mən yaxşı tanıyıram. Onu mən, o cəmaatın yanında məni düzləyəcək, belə fərəqət deyəcək. Nərbala, la ol dedim. Deyəsən, səninlə çox yumuşaq danışdım, ha mənə. Xoduğu yaman artırmışsan, neysən? Az, sənə görə mənim dədəm, o boyda alagöz eşşəyini satdı. Başa düşürsən, niyə satdı, hə? Niyə satdı da? Eşşək sənə vurulmuşdu. O kişi də qısqancılığından getdi eşşəyi satdı. Getdi özü üçün motosiklet aldı. 70 yaşında kişi getdi özünə motosiklet aldı ki, mən bundan sonra Terminatoram. Başqa planetdən gəlmişəm, zəmanı qoruyacaq. Terminator olmadı, Gölminator oldu. Başa düşdün? Getdi düşdü. Ördəklər üzərində göl var, ha? Gölün içinə ördəklər onu yaman günə qoydular. Daha demirəm, hardan dişlədilər, neynədilər. Kişi bir ay yorğan döşəyinə qaldı, o yan bu yanına tərpənə bilmirdi. Sən də iki nədə üç nədə qoturmuş qanı götürüb gəlmirsən, atmırsan mənim qabağıma ki, dədəm mənə xəyanət edib, xəyanət edib. Yəkə qızsınız. Baba, eləməyim, xəyanət eləməyim. Bəs bura getirdiyi qız kimdir, hə? O kimdir, o qız kimdir? Mənə xəyanət eləməyimsə, bəs o qız kimdir qaçırdım gətirib bu evə, hə? Dillənin də danışın. Ay xanım qız, o evdə kişi var, ha? Köhnə kişilərdəndir. O, müharibədə olub, Hitlerlə, Stalinlə əl-ələ görüşüb, onlarla şəkil çəkdirib. O, mərd kişidir, o heç kimə xəyanətkar olmaz, sənə də xəyanət eləməz. Adı nədir bu? Hə? Adı Hitler nədir, Stalin nədir, bunu kimdir sənə? Bilmədiyin şeyini heç danışırsan sən. Dədəm Eldar Stalin görüb, Hitler görüb, adam Tiflisdə bayanı görməyib, Tiflisdə necə gəlib çıxıb? Qəbərin var, bilmirsən. Mən deyim, sən də bil, yalandan dedi, ayağımda göbələyi var. Sonra da dedi ki, yox, babasının var. Biz də götürdük, yapardıq Tiflisə. Oradan gələndə də özünü atdı maşının altına, bir ilə yorğan döşəyində xəstəxanalarda qaldıq biz. Stalin, Hitler, yox. Yaşın, o Eldar olsun, mən də mən. Deyildi ki, bəs Stalin medal verib mənim sinəmə vurur, hə? Hanı o Eldar? Yalan danışır bu Eldar. Ay, yoxçu, gör onun başını oynatıram ya, yox. Eldar, haradasan sən, hə? Eldar! Qara yerin oğlan sən, gel axtar Eldar. Mənin atası eşitsə, bizi püskünə qoyacaq. Gəl, qaçaq buradan. Sən nə var, qorxutçu be sənin canına? Mən ölmüşəm beyim, sən nədənsə qorxursan? Nə bulun var? Dur, ged oradan su düzət, ayaqlarımı getir, suya qoy. Bir əndə qəşək çay dəmlə, müxəyəli zat, getir gələn çək. Yaxşı, getdə görürsən. Dəli yığıncağıma düşmüşəm, hey. Müharibə 4 il orada.
8 ilə məşələ. Rəhmətliyin oğlu 4 ilə qanlı qadalı müharibədə vuruşmuşam. 4 ilə gəlib qonşu gəmişlə vuruşulandı. Qonşu gəmişi müharibəsi o müharibədən mənə ağır keçdi. Necə ağır? Nə tər ağır? Bu müharibədən keçə bilər? Hə? Elə ağır keçdi ki, əvvəl başladıq güngül artilleriya dağı. Mən ona qalaç attım, o mənə pot attı. Mən ona lap atlattı, o mənə lap attı. Mən ona daş attı, o mənə daş attı. Beləliklə döndürdü, gecən yox, gündürdüm yox. O potta durmuşam, gecən gündürdüm. Birdən deyirəm, qonşu gəmiş, ucuma keçər, mən də yatılı olacaq, bilmərəm. Yaxşı, bu harbədə iştirak eləmişsən, biz sinəmdəki medalları görmürəm, he? Düz deyirsən. Rəhmət deyir, oğlum, burada gülməli nə var ki? Bak, burada yaralı yerimə toxunursan. Mən posta olanda, baykamatdan gətiriblər medallarımı, qapını döyüblər, mən də evdə olmamışam. Qonşu da mənlə düşməli olan cəhvi çıxıb deyib, nədir deyib, bəs o kişinin medallarını gətirmiş. Deyib, verin, mən verirəm. Gizlədim, mənə də deməyib. Keçin medalların arxasına. Hələ də medallar ondan ala bilmirəm. Yaxşı, Ayırda kişi. Canım sənə desin, bəs sən bu Hitlerdən üstlərini harada görmüsən, necə görmüsən, şəkil mi çəkdirmişsən onlarla? Necə olur? Rəhmət deyil olur. Dədən görəcəm, harada ki. Əvvəl televizyonda görmüşəm onları. İkinci də, o qanlı müharibə vaxtında. Baxmayaraq müharibə gedirdi o vaxt. Axıyorlar gəlirdilər, balaca səhnəsində müsaadə edirəm, bu harbədən gəldirdilər, biz də baxırdıq. Hitlerdən Stalin, rolunu oynayan aktorlar səhnədə. Stalin yıxmış Hitler, ağzına döyüldü, bir dədilə gətirdi. Səhnəci qutarandan sonra getdi bu Stalin oynayan, Hitler oynayan aktorlarla görüşdüm ikisi ilə. Artistlərlə. Görüşümüz beni keçibdi. Artistlərlə. Bəli. Qilimlənmiş artistlərlə geyib. Bəli. Yetə kişi sənə. Mən də deyirəm, bu kişi kimi gedib diyanıb Stalinin, Hitlerin qabağında dost olun, nə bilim, əl-əl-lə görüşüm olarla şikil də çəkdirib. Amma, yaxşı görüm sən ağlar. Gel, uşaq. Ha, bura bax. Ərbala, çox yuxarıdan gelibsən. Sən elə bilirsən ki, mən tanımıram, hansı yuvanın quşusan. Hitleri? Yox. Sən hansı yuvanın quşusan, sən bütün keçmişini cikri-bikri bilirəm. Arvad hamamında kisəsi işləmirdi. Xına yaxdı da arvadların əlində xına çəkmək. Bu qazanırdım da. Güya sənə vergi verdim arvadların işinə baxmışsan. Vermişdi də. Özə təzə çıxıb. Hə. Demirsən arvadları hər gələndə biriniz bir xoreyi götürərsiniz. Xoreyinə fala baxıram. Xeyr ola. Hər gələn arvadlar demək yiyib kökəlmək istəyirdi. Mən arvad yemək bişirmirdi də evdə. Məcbur olurdum, onlardan istəyirdim, amma baxırdım. Doğrudan da faullarına baxırdım və əlacını da deyirdim, hamısı da düşüşürdü. Hamısı da xeyir tapırdı. Ay, bunlar hamısı bir yanı, ayırlar ki, gör bu neyini, yazıq sənəm arvadı. Çəkim yanına deyib, sənə qəşək sesin var, səni toya aparacaq, yaxşı pul qazanacaqsan. Toyda, toy qutarmamış. Yazıq arvadı, o ki var, döyüblər. Üç gün sənəm arvadı, kürəyini tutub gezir. Açsam sandığı, töksəm pambığı, bəsdibsə neyini? O gün də mənə görmə deyir, qaz idarəsində qaz işinə baxır. Mənim də evdə, nəsə qaz xarab oldu filan. Çağırdı, mənə ərbə gəl bax, mənə nə desə yaxşıdır, gəl nə deyir. Mən ördək qaz işinə baxıram, onların tükülərindən balış düzəldirəm. Nasıl? O, məktubat deymiş ki, o olmasın, bu olsun, o qaz olmasın, bu qaz olsun. Allah, hamısını bəsləyirsən, bilsən nə olar? Rəhbət, dinun. Sən bir işləri də var mıdır? Hə? Əş, dəstirin də. Dəstirin mənim qiymətimi elədiniz də. Bax, gedim sizə pür rəngi çay gətirib. Yanında rəsiski şikalat, marmalat, varinya cürbəcür, koruz quyruğu bir dənə çay gətirib ki sizə. Dadı damağınızdan getməsin. Ay, hamam belə gəldi, Frances belə getdi. Nəyimizə lazımdır, bu saat çay gətirir. Elcə, elcə, o çay elcə. Dibi bağızımdan yazdım. Keçələ nəyindar ki, keçələ. Bu başqa məsələdir, çay gələcək, şikolatı ilə azalıram, bu başqa məsələ. Sən özünü yaxşı apar, mən də danışmıyım da, bəs deyək sənə deyək. Sən də çaxsaqqal kişisən, vallahi elə uçaq kimi şikolat içəcək. Şikolat, yəni baxdım sən. Çay şikolat nə içərlər də?
Çakalat, çak istiyorsan çak götür. Uşak kimseydi ha? Çakalları benim. El yaşlasın uşaklaşır hay bilmesin. Allah, hay Allah, uşağa bakayım 90 yaşına. Hay Allah, benim gülü gülü, gülü gülü, uşağa bak, uşağa bak. Ay! Ay! Atay dedin de ne? He. Hadi gelmir de ne gelmir, gel. He. Kim geldi? Hep sen geliyorsun. Biz seninle danışmadık ki birbirimizin biznesine karışım ya. Biz seninle ne danışmıştık? Danışmıştık ki birbirimizin biznesine karışmayız. Her şeyi beraber böldük de. Sen WhatsApp'ta paralar grubu yarattın. Paraları yığdın oran. Mən o xalalara nəsə söz atmadım, bir söz demədim ki. Tayyum, mənim onu niyə deyirsən, mən başa çıxıram. Sən nə görmüşsən, mən deyirsən, mən heç nə deməmişəm ki. Mən neyləmişəm, sən mənim üstümə gəlmişsən. Necə yəni? Mənim monopoliyama niyə girirsən? Mən də gəlinlər qrupu yaratmışam. O qrupda olanların birinin nömrəsini almışsan, gələn yazmışsan. Hələ üstəli, görüşmüşsən də. Mən ömrümdə sənin monopoliyaya girmərəm. Girməzsən? Gözün çıxsın yalansa. Haram çıxsın? Gözün. O nədir? Telefon alıp vermişsen kıza, hele adını da koymuşsan, mama İra. Aparmışsan onu zooparkta, kertenkele konaklı versen, botanik abağında ekcek kangalı yersen, yelpenek toplayıp yersin. Hele üstelik, kalmışsan tütek düzeltip çağırsan da. Sen neden karışıyorsun? Sen kangal yiyen vaktindir, sen tütek çalan vaktindir. Ne tütüyor, ne kalk? Bir deyin görmeyi. Bu sen durdu, senin başında ritim tutabilir. Gelip senin yanında şehir diyende, senin ağzında kemençede çalabilirse, öyle olamam bir tane, bırak bakayım, kangaldan bir tane tüter, balaban sesinden çalabilirim. Neydi dene, neydi? Neyse. Seydullah'dı, Zindullah'dı, onlar Fartullah'ı, onların içinde biraz babası Abdullah'dı. Hele Abdullah işte bu mesela, ben ona gözelliği salonu açmışam da. İra gelip hemen gözelliği salonuna da. Gözelliği salonu? Sen de tel adamsın. Zapının içinde de gözelliği salonlar. Bu neydi? Onu basa düşmüyorum ben sen. O yüzden o Kozbel bir var ya, Gülpikendi kimdi? Onu da ona şoför tutmuşsun ha. Zapıyla gezin içinde de gözelliği salonlar. Ayıptı de ne? Ayıptı de. Bu ne de? Visaj iş Seydullah. Ne bileyim stilist kimdullah. Kaşalan Abdullah. Böyle şey olur ha. Seydullah'dı, Zindullah'dı, onları apartırlar. Onların içinde de babası Abdullah'dı. Bir de ki buna bak. O İra'ya telefon aldığını. Çıkabilir. Bilmirsə, bu saat çağırıb deyəcəm ha. Deməmsəsə, bu saat özüm deyəcəm. Lan, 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 lan. Nə lan, lan? Lan, lan, lan. Ay, kifi. Bura gəl. Gəldim, nədir başın qurbanı? Az o seriyalı bırak hadi. Nəyə? Seriyal bak buradadır. İra'ya telefon alıb bağışlayıb. Həmsin, mesajlarını gəl okumuşam. Adım belə deyib, Mama İra. Sən bu ərin bak, o işlə məşğul. Dədəm. Hadi. Yo. Bu kimdir? Kimdir ki? Mama İra. Bəs sən deyirdin ki, Mama İra sənin xalandır. Ay, belində radikuliti var. Ay, sudur qası var. Mənə ağladır, sən bura gəl. Ata, dənə belə gör də, bir qardaşı ne zarafa deyir də, nə? Tapdıq də, nə? Özü mesajlarını yazıb sənə də. Yaxşı, sizi qoyram. Fransuz gedir. Sizi qoyram baş-başa. Ne başa? O, serialda var, kişi xəyalət eləyəndə, onun başından oynasırlar. Tapdıq. Git sen bestin o koylarından birini getir başına, kadın alım yeri. Ana doyunca bakarsan. Hadi harici, zarafa değil. Buna bak be, sen hansı parmağınla yazmışsan onları mene ha? Ben yazmadım ki, o yazdı ne? Al. Hansı parmağınla yazmışsan? Mama! Hansı parmağınla yazmışsan? İra! Mama! İra! Mama! İra! Uhuy, mama! İra! İra! Özüm elə sənəcə xüsusi olaraq masaja getmişəm, masaj dəstərinə. Səni qəşəm masaj edəyəm. Ay, sağ ol, Nərbala. Nərbala, eşitsən məni. Gel, bir dənə su qoy. Ayaqlarımı suya qoyacaq. Yaxşı. Hazır olanda getirərsən. Getir görməyə. Bir saat sənə qarşıqlasan, ortalığa bir şey çıxartmamışsan. Bir yerdən qulaşıram, baxıram. Harada tapırsan onu sən? Bu xalis ev uşaqdır ki. Tərtəmiz. O qulu yoxşamır, o qulun gözlərindən şor göz qulu yoxşamır. Tərtəmiz uşaq, harada tapırsan onu? Deyirəm,
Deməyə da. Deyirəm ki, bəxtim də gətirdi, özü də gör necə bəxtim gətirdi. Onun da qolu ki, manası yoxdur ki, getsin, girsin vannanın içində otursun, saatlarla anası ilə mənim qeybətim eləsin. Yetimin heç kimi yoxdur, bir sənə yaxşı oğlandı. Yaxşı, bu cekfordla, latreyyəndə necə tanış olmuşsun, harada, necə? Maraqlı deyəməz mi? Maraqlı danışın bir də. Qolun yetisi üçün getdim bazara. Dedim, gedim bazarıq eləyim, getirim. Getdim bazara çatdım elə, maşını parkovka eləmək istəyirdim. Maşını arxa-arxaya verəndə bir də gördüm, neyəsə deyilib. Düşdüm maşından, gördüm bu yetim, bu nərbala. Diyanı, padmus əlində, içində piraşki. Baxam ki, maşının üstündə yağ dökülüb. Bilirsən də mənim xasiyyətimdə. Nə tərbiyyəm qoymadım ona. Bir də baxdım ki, üstü başı qıpqırmızıdır. Qorxdum özüm derim, elə bildim qan aparıb kişinin. Bir də baxam nəyə, ketçup. Yaxılıb bütün yaxasına, dökülüb üstü başına hamısını. Hə. Bir dənə vurmaqla, sən sevgiyə inanırsan. Sən danışdıqca öz məhbətim, ilk məhbətim yanına gəlir. Doğrudan da bəzən təfiqdən, vuruşdan sonra da məhbət yarana bilər. Sən danışırsan, mənim ilk məhbətim belə olur. Bir gün bazara gedirdim ki, bazarlıq eləyim. Bir görüm ona bir dənə əl girir cibimə. Rast tutdum əli. Cibimdə oruq eləmək istəyir. Əvvəl bilmədim də qadındır. Söydüm bunu, sonra baxdım, nəsə hissləndim. Əvvəl bunu yaxşı söydüm, sonra təfiyimin altı salıb döydüm. Hissim soğuyanda gördüm, üst başı qandı. Apardım bunu xəstəxanaya. Xəstəxanada qan içində olan sisvetinə baxdım, gözümə şirin göründü, gözəl göründü. Vuruldum ona. Baş həkimdən xahiş elədim ki, zaksımızı kəsdim. Bu da bizim məhəbbətimiz. Bəli, bəzən məhəbbətlər belə olur. Təfiqdən, vuruşdan sonra məhəbbət yaranır. Yaxşı, belə mənə tanış yəni. Əvvəllər harada işləyim onu? Necə halal adam oxşayır. Özə halal dedim, qoydum onu. Birsə necə halal adamdır. Əvvəllər hamamda kisəçi işləyib. Sonra İranda xına fabriki var, orada xına düzəldən olub. Sonra da oradan gəlib Bakıya. Burada gələnə yas mərasimləri yoxdur. Orada çay paylayandır yazıq, çay. Belə, halal adam da. Deməli, çay paylayan olur, hə? Onda əla xoray pişirər ki. Xoray pişirməyin daha demirəm ha sənə. Bilirsən necə xoraylar pişirir, gəl görəsən. Bu adam ağzında doğanı buluya-buluya kartof soyur. Ayağı ilə nehrə çalxalaya-çalxalaya bilirsən neyiniyir? Dolma bükür. Bundan var bəyəm, yoxdur. Bir lotariya durdurmuşam bəyəm. Bravo, hələ deyən ki, doşa bağlısan bal çıxıb da. Belə lotariyanı əldən vermək, bu bir şansdır. Düşüb əlbə, nə bağ da əlindən bıraxasana. O qədər danışdım, danışdım, darıxdım onun üçün. Sən domino oyuna gedim görmə. Darıxarsan da. Kim hardadır ye. Ha, xoşuna gəlib də, onsuz yaşaya bilmirsən. Dur gəl gidər, hardasan? Bay bulur. Gəl gidər bizim üçün. Çay bulur. Nə oldu? O dolmalıya gəlib, içmədən dolmalar adından öldü, bax. Dolma qoy, pişsin də. Sən üzücü, ağzı döyüb başına döyünsün, sonra da dolma gələcək, gəl. Döy başıma, döy başıma, döy başıma, ayda durma, ayda durma. Döy başıma, gəl, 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 gəl. Başın ölmək olur, hə, qul ölmək olur. Ağzı benim, şəhər qalı ölür, qalı görür. Sən başıma döy də, qızım nə ölümdə, məni var. Az sinə vur, ne sinə vur, nağı deyil, kızıştın onun məclisi, boş boşuna oturmayın burada, adam ölü be adam. Şüvert koparın, şüvert. Şüvert ne koparın da? Kara gözlerine doyunca onları bir daha görmeye.
gedirsən. Bir dəfə də olsa mərsiyə öyrənməmişsən. Utan, utan. Öyrənməzlər, aman bizə. Çıxal gedək buralarda. Var qorxu, hər an bizə. Çıxal gedək buralarda. Ay, qorxu. Mən qədirim sana, hayatımda görmüşsən, bəs daha varırım. Hədi, döy başıma, döy başıma, vur başıma. Bir ərəcəkdə görmüşsən, bəs dirim başına hava gəlir. O benim cəhənnəmə yeri qara görə gəlir. Sən qızılın başına hava gəlir. Sən döy başıma, ben nə iş döyürəm başıma.